Hiperaktivlik və diqqət çatışmazlığı sindromu həyat boyu davam edə biləcək sosial və psixiatrik problemlərə səbəb olan sindromdur. Əsasən həddindən artıq hərəkətli, diqqət problemləri və səbirsiz olmaq kimi əlamətlərlə özünü büruzə verir. Amerika Pediatriya Asosiasiyasının verdiyi məlumata əsasən, məktəb dövründə uşaqların 3-5%-ində bu problemə rast gəlinir. Ümumi olaraq əhalinin 5-7% isə bu problemdən əziyyət çəkir. Belə uşaqlar hərəkətlərinə nəzarət və diqqət etməkdə problem yaşayırlar. Nə eləsən də yerində dayana bilməyən, xəyalpərəst, düşünmədən hərəkət edən, unutqan və s. kimi xarakteriz olunan uşaqlara aid edilir. Ancaq hər aktiv uşaq hiperaktiv kimi dəyərləndirilə bilməz. Məsələn, məktəbdə çox sakit olan uşaq, əgər evdə çox dəcəldirsə, bu evdə valideynlə uşağın münasibətindən asılı olduğu düşünülür. Hiperaktivlik və diqqət çatışmazlığı sindromu olan uşaqlarda davranış pozğunluğu, depressiya, psixoloji problemlər, inkişaf gecikmələri, öyrənmədə ləngimələr, tik problemləri, gecə yerini islatma kimi əlamətlərin görülmə ehtimalı yüksəkdir. Valideynlərlə uşaqlar arasında etibarlı bağlılıq olduqda və onları öz marağı olan sahəyə yönləndirərkən öyrənmək üçün inamlı olurlar. Məsələn, rəsm çəkmək, rəqs etmək, hər hansı bir musiqi alətində ifa etməkdə bacarığı olan uşağın gərək ki, böyükləri onu o peşəyə uyğun inkişaf etdirsinlər. Elə məhz buna görə də mütəxəssislər tərəfindən yaradılan pozitiv valideynlik proqramı valideynlərə uşaqların sosial, emosional və davranış problemlərini həll etmək üçün lazım olan inamı və bacarığı verməkdir. Uşaqların özlərini təhlükəsiz hesab etmələri üçün valideynlər onlara sevgi göstərməli və qayğıkeş davranmalıdırlar. Yaxşı olar ki, uşaqlarınızın uğursuzluqlarına və səhvlərinə baxmayaraq onlara dəstək verib etibar edəsiniz.